Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə, mərkəzdə, Abidə Kurquna yaxın, məscidə yaxın, Ağsaray yaxın ərazidə. Demək, hörmətli izləyicilər, 3 otaqlı kupçalı bir evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, bax nəzərinizə çatdırım. Bura bu yol 2 dənə adama məxsusdur. Əsas darvaza buradadır. Bir darvaza da ehtiyat üçün orada qoyublar ev sahibləri. Maşın çalmaq üçün, amma 2 evə aiddir bu yol. Sadəcə ev sahibləri özləri o darvazanı qoyub ki, burada yəni kimsə mane olmasın. Maşın girən həyət kimi bura sayılır. Birbaşa daxil oluruq bax bu evə. Daxil olan kimi demək sağ tərəfdə burada bir otaqdır. Cəmi 3 otaqdır. Nəzərinizə çatdırın. 3 otaqlı. Evin təmiri normaldır. Yaşayışlı evdir. Yenə qeyd edirəm, kupçalıdır. Demək, buradan keçirik yenə sol tərəfdə sanuzeldir. Yəni hamamla sanitar qovşağı ikisi bir yerdədir. Ev yenə qeyd edirəm, mərkəzdə. Abidə Kurquna yaxın, məscidə yaxın ərazidə yerləşir. Qapının ağzına qədər asfaltdır. Demək olar, həyətdə göstərdi, maşın saxlamaq da mümkündür. Darvaza 2 evə aiddir. Bir darvaza bir yana qoyulub, bir darvaza o yana. Yol bir iki adama aiddir. Burada sol tərəfdə mətbəxdir. Gördüyünüz kimi mətbəxi də xudmani balaca da olsa, yəni hər şey normal vəziyyətdə qurlaşdırılıb, qaz, nədir, paltar yuyan maşında qoyulub, mətbəx mebelləri də yığılıb. Buradan daxil oluruq qonaq otağına. Gördüyünüz kimi qonaq otağı hardasa 4-ün 5-ə 20 kvadratlıq qonaq otağıdır. Hörmətli izləyicilər, keçirik buradan da bir dənə yataq otağı var buradan. Yataq otağı da gördüyünüz kimi hörmətli izləyicilər hardasa 4-ün bu da 5-ə 20 kvadratlıq yataq otağıdır. Evin təmiri yenə qeyd edirəm. Pəncərələri yəni var. Ev iç-içə yəni düşsə də hərəsi öz həyətinə baxır pəncərəsi. Yəni ev normal vəziyyətdədir. Bunu da nəzərinizə çatdırın. Kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsinə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da, Facebook'da Seç Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətli evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırıb, kodları götürmək yaddan çıxmasın. Evin qiyməti start qiyməti 75 min start qiymətdir. Real alıcı olsa endirim olmağına olacaq. Yenə qeyd edirəm, hörmətli izləyicilər, ev kupçalıdır. 75 min start qiymətli, Biləcərin mərkəzidir. Qapının ağzına qədər asfalt olan ərazidə yerləşir. Demək, yenə qeyd eləyirəm, hörmətli izləyicilər, nəzərinizə çatdırım. Evlərə baxan zaman kodları götürmək yaddan çıxmasın. Zəng vuran zaman kodları götürmək yaddan çıxmasın. 75 min start qiymət. Endirimi də birbaşa sahibi ilə danışacaqsınız. 3 otaqlı, kupçalı. Sona qədər də izlədiyiniz üçün də təşəkkür edirik. Allah alanı da xeyir versin, Allah satana da. Amin.